Dövlət müstəqilliyini əldə etmiş Azərbaycan 30 ildir ki, öz azadlığı və torpaq bütövlüyü uğrunda şəhid olan yüzlərlə övladlarının qəhrəman mübarizəsi sayəsində gücə çevrilərək tarixin ən ağır sınaqlarından keçir. Bugün daha bir qəhrəman Azərbaycan bayrağına bükülmüş şəhid Kəlbiyev İsa Rəhimoğlu dəfn edilib. Vətən qarşısında son borcunu layiqincə yerinə yetirərək şəhid olan 20 yaşlı əskərlə doğulduğu Cəlilabad rayonunun Göytəpə şəhərində vida mərasimi keçirilib. Vida mərasimində şəhidin ailə üzvləri, yaxınları və ictimaiyyət nümayəndələri iştirak ediblər. Mən Kəlbiyev Rəhim Payzxanoğlu, mənim oğlum İsa Kəlbiyev vətən uğrunda döyüşüb, torpaqlarımızı azad edib. O müddətdə demək bu şəhidliyə zir verənib. Mən bununla fəxr edirəm. Şəhid əskərin tabutu üzərinə çəkilmiş 3 rəngli bayraq onun mübarizəsinin və qəhrəmanlığının son yadigarı olaraq atasına təhvil verilib. Azərbaycan ordusunun əskərinin məzarı üzərində yaylım atəşi açılıb. Allah rəhmət eləsin. Cəmilə Nəsirqızı, İlqar Mustafayev, Xanım Mircəfərli, Dünya TV.